Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Haber verdiğimiz gibi bir neçə gün önce Gülay Zeynalı sosial medya hesabında Kamil Zeynalı ve kızı Sahile ile birlikte görüntülendiği foto paylaşıb. Herkesin büyük rəğbətlə karşıladığı bu foto sosial şebekelerde geniş müzakirə olundu. Mövzu ile bağlı Gülay Zeynalı bir qaza açıklama verib. O bildirib ki, hayatında her şey qaydasındadır. Her şey qaydasındadır, her şey yaxşıdır, bizim için narahat olmayın. Bizim için yaxşıdırsa, qoy elə belə də olsun. Daha sonra kızı haqqında danışan sənətçi qeyd edib ki, kızının çox xarakteri atasına bənzəyir. Kızım xasiyyətcə atasına daha çox oxşayır. Elə hərəkətləri var ki, məsələn, yerişi mənə oxşayır, amma çox xarakteri atasına bənzəyir. Heyvanlara istəyi və daha çox xarakteri atasına bənzəyir.